Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmaildir. İlham bəy, xoş gəlmisiniz studiyamıza. Salam verirəm sizə. İlham bəy, biz son vaxtlar regionda, eləcə də Azərbaycanda təhlükəsizliklə bağlı baş verən bir sıra məsələlər barəsində danışacağıq, problemlər barəsində danışacağıq. İlham bəy, əvvəlcə başlayaq regionda baş verən və hamının demək olar ki, ürəyini ağırdan bir məsələdən. Ötən gün Türkiyədə yenə terror hadisəsi baş verdi. Ankara'da terror hadisəsi oldu. 25-dən çox bəzi mənbələrdə 25, bəzi mənbələrdə 27 və artmağa doğru gedir. Ölü sayı və 75-dən də çox yaralının olduğu barəsində məlumatlar var. Artıq ard-arda neçənci terror aktıdır ki, Türkiyədə baş verir. Bununla Türkiyəyə nə demək istəyirlər? Və Türkiyə niyə belə deyək ki, qəzəb dairəsinə düşüb kimlərinsə? Birinci ilə sizin sözünüzə dəstək kimi deyirəm ki, çox təəssüf. Həqiqətən də ki, biz vaxtı ilə tutaq ki, Pakistanda, İraqda, Suriyada baş vermiş terror aktlarından danışırdıq. Yəni ki, bizdən biraz kənar məsələlərlə biz təbii ki, ona sevinmirdik, amma yəni ki, gəldi artıq öz qapımıza çıxdı. Yəni, Türkiyə çıxdı, qardaş ölkə çıxdı və bir-birinin ardıncadır. Və bu artıq sadəcə olaraq Türkiyənin cənub bölgəsində deyil, adətən belə bir adət etmişdi ki, tutaq ki, Diyarbakırda və ya başqa yerdə kimlərsə avtomobil yandırıbdı, kimlərsə mağaza şüşəsi dağılıbdı. Amma indi terrorun çox pis, belə də ki, insan ölümləri ilə nəticələnən geniş sayda, yəni miqyası böyük olan üstəgəl Ankarada. Yəni, indiyənə qədər ən təhlükəsiz yer idi bəlkə də Türkiyədə. Yeri gələndə İstanbulda və ya digər terror aktları olurdu. Miqyası kiçik olsa da Ankara biraz qorunurdu. Amma indi artıq üçüncü dəfədir ki, yəni ki, son iki və bir əvvəl də bir olmuşdu. Daha böyük, təxminən 100 nəfərdən çox olan o hadisə olmuşdu. Terror hadisəsi olmuşdu. Və bütün bunları gəlirəm, çox təəssüf edir. Bu nədir? Sadəcə olaraq indiyənə qədər adət etdiyimiz PKK-dır mı? Yəni ki, Türkiyə qarşı PKK-nın hədəfində idi və digər şəkildə dağlarda yol kəsməklə, maşına, əskərlərə saldırmaqla, tutaq ki, avtomobilləri yandırmaqla öz münasibətlərini bildirdilər. İndi biraz fərqlidir. Çünki təkcə PKK-nın hədəfi deyil və bu təkcə PKK-nın fəaliyyəti deyil. Suriya məsələləri ortalığa çıxandan sonra, Suriyadakı proseslər gedəndən sonra buradakı Suriyadakı kürdləri də fəallaşdırdılar. Bəli. Və məlum təyyarə məsələsindən sonraki Rusiya təyyarəsinin vurulmasından sonra isə bir artıq Türkiyə başqa bir belə də ki, terror təşkilatının yox, eyni zamanda dövlətin də hədəfinə gəldi. Həm Rusiyanın hədəfinə gəldi. İstər informasiya təbliğat nöqtəyi nəzərindən, istərsə də hiss olunurdu ki, bütün məqsədlərindən maksimum çalışırlar və Rusiyanın xarakteri də bunu indiyənə qədər apardığı belə də ki, siyasət də sübut edir ki, Türkiyə həm də Rusiyanın hədəfindədir. Və son vaxtlar Ankarada baş verən terror hadisələrində peşəkarlıq o qədər yüksək səviyyədədir ki, bu sadəcə olaraq bir kamikadzenin planlaşdırdığı məsələ deyil. Bu sadəcə olaraq özünü şəhid etmək istəyən bir hansısa bir millətçinin, bir militanın məsələsi deyil. Bu kifayət dərəcədə ciddi şəkildə hazırlanır, professional şəkildə hazırlanır. Hiss olunur ki, təlimatçılar peşəkarlardılar, xüsusi xidmət orqanlarının işçiləridirlər, bu istiqamətdə xeyli fəaldılar, yəni ki, yol keçiblər və hər bir detalına qədər müəyyənləşdirirlər. Bundan əvvəlki bildiyiniz kimi hərbi belə deyək ki, qərargahın qarşısında törətmişdilər. Məsələn, hərbiçiləri hədəf seçmişdilər, orada da pilotları hədəf seçmişdilər. Bu gün də yenə Ankara, dünən də yenə Ankaranın belə deyək ki, mərkəzində bir maşına yerləşdirilmişdir. Bütün bunlar göstərir ki, PKK, PYD, Rusiya, Suriyadakı belə deyək ki, kürdlər, üstəgəl IŞİD. Yəni ki, IŞİD-lə də mübarizə aparır Türkiyə. Türkiyənin regionda rolu aydın məsələdir, böyükdür. Geopolitik nöqtələrinə çox böyükdür və hamı ondan hesablaşır. Amma eyni zamanda hədəfə gəlir. Bu hədəfə gəlməyinin səbəbləri mən dediyim kimi terror təşkilatlarından çıxıb artıq bəzi dövlətlərin də hədəfinə çevrilməsi, o dövlətlər də adətən terror təşkilatlarından maksimum yararlanırlar. İlham bəy, bir neçə versiyalar var bu terror məsələsi ilə bağlı. Adətən
Türkiyənin bu vəziyyətə gəlib çıxmasında Erdoğan hökumətinin, Erdoğan siyasətini günahlandıranlar da var. Onlar deyirlər ki, Erdoğanın siyasəti gətirdi, çıxartdı Türkiyəni bu vəziyyətə və Türkiyə digər ölkələr kimi qorxulu vəziyyətə gedir. Söhbət İraq və Suriyadan gedir. Digər ekspertlər isə bildirirlər ki, yəni terror hadisələri baş verəndə zaten gözlər Rusiyanın üzərində tikilir. Çünki son vaxtlar Rusiyanın, Türkiyənin Rusiyanın münasibətləri o qədər də yaxşı deyil, ürək açan deyil. Digərləri isə bildirirlər ki, bu orada Kürt məsələlərinin, terrorçu, kamikaze məsələlərinin qalxmasında digər ölkələrində, digər güclərində maraqlarına xidmət edir. Bu, Türkiyəni zəiflətməyə xidmət edir. Siz hansı, bu üç versiyadan hansı ilə razılaşırsınız və niyə? Birinci, elə başlayaq ki, Erdoğan siyasətindən. Tam razılaşmasaq da həqiqət payları var. Lap belə deyək ki, əvvəldən, nə keçən ildən, nə o versin, bundan əvvəlkindən, dövrdəki siyasətdən, siz yadınızdadırsa ilk dəfə olaraq ki, o Mərmərə gəmisinin məhz İsrailə gedəndən sonra İsraillə münasibətlərin hədsiz dərəcədə kəskinləşməsi bölgədə Türkiyənin çox vacib bir belə deyək ki, partnyorundan, müttəfiqindən bir növ belə deyək ki, münasibətləri çox soyuq hala gətirdi. Hədsiz soyuq hala, İsraillə münasibətlərin soyuq hala gəlməsi, Qərblə də münasibətlərin soyuq hala gəlməsi demək idi. Düzdür, əvvəli lap başlamışdı İraq müharibəsindən. Yadınızdadırsa Türkiyə öz sərhədindən imkan vermədi. Erdoğan imkan vermədi. Münasibətlər onda soyumağa başladı. Bu soyumağa başladıqca bu islamofob, İslam xətti, belə şərq ölkələrindən dostluq, müsəlman ölkələrindən, təbii ki, dostluq ola bilər, amma onu gətirib dövlət siyasəti səviyyəsində çıxarmaq və o dövlət siyasətində bölgədə məhz kimə arxalanırsan, yalnız İslam dövlətlərinə arxalanırsan, müsəlman dövlətlərinə arxalanırsan, bu Türkiyənin Atatürkdən belə gələn siyasətinin əleyhinə getmək deməkdir və zaman-zaman da bu özünü göstərir. Demirik ki, Erdoğan olmasaydı, bu siyasət aparmasaydı, baş vermişdi. PKK 40 ildən çoxdur ki, fəaliyyət göstərir. Amma yeri gələndə PKK-nın lap liderini kim tutub təhvil verirdi? Məhz İsraillə, Amerika Birləşmiş Ştatlarının kəşfiyyatı ilə birgə əməkdaşlığın nəticəsində öz alan tutulmuşdu. Amma indi o hadisələr baş vermir. Həmin o soyuqluğun nəticəsidir ki, soyuqluğun nəticəsidir ki, yeri gələndə həmin terror təşkilatlarından artıq Türkiyə təzyiq vasitəsi kimi istifadə olunub. Zaman-zaman da olunubdur. PKK-nın silahlanmasında Rusiya ilə bərabər yeri gələndə Qərb ölkələri, daha doğrusu Amerika Birləşmiş Ştatlarının da belə deyək ki, əli olubdur və yeri gələndə insan haqları mövzusunu ortalığa atıbdır. Güya ki, milli məsələlər, milli özünü təyin etmə və s. və s. bu məsələlərin Türkiyə təzyiq eləyibdir. Yəni ki, Erdoğan siyasəti olmasaydı da bu vardı. Amma Erdoğanın apardığı məhz bu xətt, xüsusi yaxın şərqə doğru, xüsusi bir Fələstin siyasəti deyək ki, aparması və onu qabartması, hətta dövlətlərlə kəskin münasibətə onun üstə gəlib çıxması bu əməkdaşlığı zəiflətdi. Bu zəiflətdiyini soyuqlatdığına görə də zamanında bu günləri baş verə biləcək terror hadisələrindən mümkün idi ki, qabaqçadan xəbər verilsin. Mümkün idi ki, qabaqçadan xəbər verilsin. Görünür, məhz bu da bir təzyiqin forması olubdur ki, gəldi çıxdı. Və siz deyən kimi, təkcə Rusiya məsələsi deyil. Yəni ki, bir fikirləşək ki, Rusiya ilə təyyarə vurulmamışdan əvvəl də münasibətlər yaxşı olanda Türkiyədə terror hadisələri baş verirdi. Terror aktları olurdu. Yəni, amma bu miqyasda olmurdu. Bəli, bu miqyasda, deyildi. Olmurdu. Aydın məsələdir ki, dövlətin də hədəfinə gələndə, dövlətlər də açıq şəkildə hücum eləməsələr də həmsə başqa bir güc vasitələrindən, yəni terrordan maksimum istifadə edirlər, bununla yararlanırlar. Siz özünüz bilirsiniz ki, İkinci Dünya müharibəsindən sonra, atom bombasının əmələ gəlməsindən sonra bütün hirs, belə deyək ki, münasibətlər dünya müharibəsini aparmırsa da, çünki ortada nüvə silahı var, atom bombası var, o hirs, o belə deyək ki, əsəb terror vasitəsi ilə çıxarılıb, terror vasitəsi ilə təzyiqlər olunubdur. Terroru da yaradanlar öz-öz başına sadəcə olaraq, belə deyək ki, özləri silahlandırır. Hansısa dövlət silahı verir, hansısa dövlət maliyyəni verir, istəyir PKK-nın, İstəyərsə də ki, işinin arxasında müəyyən güclər dayanır və o güclər yeri gələndə Türkiyə qarşı bir təzyiq vasitəsi kimi istifadə edir. İkinci terror hadisəsidir ki, bilmirik, təsadüfdür, yoxsa bilərəkdən belədir və bu da bir daha diqqəti Rusiyanın üzərinə yönəldir. Rəcəb Tayyip Erdoğanın Azərbaycana səfəri ərəfəsində baş verir. Hətta bundan əvvəlki terror hadisəsi həmin günü baş vermişdi. Yəni, Rəcəb Tayyip Erdoğanın nəzərdə tutulan səfəri günü baş vermişdi və təxirə salmışdı. Ayın 15-də, yəni sabah Rəcəb Tayyip Erdoğanın Bakıya səfəri gözlənilirdi. Yenə də terror baş verdi və
hələ ki səfər təxiri salınmayıb, amma gözlənilənlərdən biri də budur ki, ola bilsin ki, səfər təxiri salınsın. Niyə burada bu məsələlərə görə məhz Azərbaycanın adında hallandıranlar var ki, iki dövlət başçısının görüşüb müzakirə edəcəyi mövzuları əngəlləmək istəyənlər var. Siz nə düşünürsünüz? Kamran bəy, mən yenə də əvvəlki birinci məsələ ilə bağlı da mətbuatda açıqlama vermişdim ki, bu bir təsadüfdür. Təsadüf. Yəni ki, bu bir təsadüf. Mən bu gün də öz fikrimdə qalıram. Yəni ki, bu ikinci terror haqqında da, çünki səbəblərini izah edeyim. Çünki Erdoğanla Azərbaycan dövlət başçısının görüşlərində hansı qlobal məsələ həll olunmasıdır ki, tutaq ki, böyük bir Suriya məsələsi var. Azərbaycanın elə bir ciddi təsiri yoxdur. Ki, məsələlərdə bir dönüş yaransın Azərbaycanla danışıqlarına. Ümumiyyətlə, bizim ətrafımızda, Qafqazda yenə də o mövqeyə malik deyilik. Amma tamam başqa məsələlər var. İstəyir enerji məsələləri ilə bağlı olaraq perspektiv, istərsə də ki, Azərbaycan dövlətinin perspektiv siyasəti xətti barəsində mümkündür ki, Erdoğan çox ciddi mesajlarla gəlir. Çox ciddi mesajlarla gəlir. Və bu mesajlar o terror aktı, terror aktları, hətta bundan sonra biri də baş verirsə, o mesajlar o qədər böyükdür ki, misal üçün, artıq hiss olunur onlarda ki, Azərbaycanın gələcəyini də həll edir, Azərbaycanın istiqamətini də müəyyənləşdirəcəkdir. Bu məsələ elədir ki, o terror aktları buna manalası deyil. Nə terror aktı, biz nə isə dönüş eləyəsi deyilik Azərbaycan ki, onun qarşısını alasınlar ki, aman bunlar söhbət eləməsinlər. Əgər bu dönüşdürsə, heç nəyə baxılmadan elə həmin gün görüşülə bilərdi. Lap telefonla danışıla bilərdi. Telefon izlənilirsə, başqa söhbətlər qulaq asmaq mümkün idi. Yəni ki, başqa söhbətlər eləmək, imkan tapıla bilərdi. Yəni ki, çox məhz bu terror imkan vermir ki, bu məsələlər bu dönüş yaransın, yox. Mən ona görə deyirəm ki, burada bir təsadüfdür. Amma bu görüş, mən hesab edirəm ki, Azərbaycanın üzərinə bir barış missiyası da qoya bilər. Rusiya ilə münasibətləri də. Amma mən ən çox hesab edirəm ki, Azərbaycanın perspektiv siyasətini müəyyənləşdirmək üçün, yolunu müəyyənləşdirmək üçün, mən demirəm ki, Azərbaycan 360 dərəcə dönəcək, tamam, indiyənə qədər apardığı siyasətin tamam başqa bir xəttini görürsək, amma onun artıq konturları görsənməyə başlayıbdır və o konturlar ola bilsin ki, belə deyək ki, daha da möhkəmlənsin, amma ağıllı formada tədricən yavaş-yavaş o istiqamətdə gitsin. Bir istiqamətində. Bir narahatlıq var Azərbaycanda ki, əgər belə bir fikirlər gəzir sosial şəbəkələrdə ki, əgər belədirsə Azərbaycan prezidenti getsin Türkiyəyə. Amma bu biri tərəfdən digərlər də deyirlər ki, əgər belə bir hal olsa və bu onda sübut olunacaq ki, onda Azərbaycanda da terror hadisəsi baş verə bilər və bundan əndişələr var. Yəni, amma sizin dediklərinizdən belə çıxır ki, terrorların baş verməsi sadəcə təsadüfdür, yəni həmin Azərbaycanın səfəri çərçivəsində. Dediyiniz məsələ maraqlıdır, amma biz məlumatlı deyilik ki, onlar bağlı qapılar arxasında hansı mövzuları müzakirə edəcəklər ki, yəni bu qədər də diqqət çəkə bilər. Yəni həm də Kamran bəy, Azərbaycan dövlət başçısı siz deyən kimi səfər etsəydi, bu artıq terror öz məqsədinə çatmış demək olardı. Yəni ki, deyərdilər ki, məsələ biz imkan vermirik görüşməyə, bu gəldi görüşməyə. Yəni ki, Azərbaycan dövlət başçısı gəldi görüşməyə. Yox, bu terrora heç cür o povod, o imkanı vermək olmaz, o bəhanəni vermək olmaz. Terror, yəni ki, bu məqsədə qarşı yönəlməyib, onsuz da bu görüşə qarşı yönəlməyib. Amma bundan maksimum yararlana bilərlər. Deyərlər ki, gördünüz, biz o dərəcəyə çatırdıq ki, Erdoğan məcbur oldu, evindən kənara çıxa bilmədi. Yəni, belə deyək, ölkəsindən kənara çıxa bilmədi. Bunu etmək olmaz. Səfər yenə bir daha təkrarlayıram. Sabaha planlaşdırılır, martın 15-də planlaşdırılır. Ümid edirik ki, yəni səfər də təxirə salınmayacaq və bu əndişələr də bir kənarda qalacaq. Bu narahatlıqda üstündən keçəcəyik. Demək istədiyiniz nəsə vardı mı? Yəni ki, siz deyirdiniz, bəyək ki, yaxşı bir sözü, bağlı qapılar arxasında. Biz belə deyək ki, çox belə deyək ki, proqnoz verə bilərik bu və digər. Orada nələr baş verəcəyini heç kəs falçı deyil ki, desin ki, yox, orada bu hadisə baş verəcəkdir, bunu danışacaqlar, bu istiqamət olacaqdır. Amma həmişə bilmişik ki... Amma cəmiyyət olaraq bizim üçün maraqlıdır ki, doğrudan da bağlı qapılar arxasında nə söhbətlər gedir. Qərblə Azərbaycan arasında yeri gələndə bir sözçüdür, yeri gələndə bir vasitəçidir. Ona görə mən deyirəm ki, biz ciddi mesajlar gözləyirik ki, perspektiv üçün Azərbaycan siyasətini müəyyənləşdirən perspektivdir. Və əlavə edək ki, Azərbaycan da həmçinin regionla Türkiyə ilə arasında
bir vasitəçidir. Misal üçün, bir vaxtlar Rusiya və Türkiyə arasında vasitəçilik rolunu oynayırdı. İndi də deyilənlərə görə İranla Türkiyə arasında vasitəçi rolunu oynayır. Danışımda dedim, axı bir barış missiyası Bəli. Olacaq Azərbaycanın. O barış missiyası İranla da ola bilər, Rusiya ilə də Türkiyə ilə. Bu üçbucaqda Azərbaycanın rolu böyük ola bilər. Bunu təklif etmişdilər hətta hər ölkə. Əsas odur ki, biz bu görüşlərdə, bu maraqlarda, bu barış missiyasında hətta perspektivdə öz maraqlarımızdan bir metrdə belə deyək ki, kənara çəkilməyik. Rusiyanın əndişə, Rusiyadan əndişə məsələsi Azərbaycanda son vaxtlar çox aktuallaşıb. Yəni, qayıdırıq öz məsələmizə, öz təhlükəsizlik məsələlərimizə. Bilirsiniz, ötən həftə mediada Azərbaycanın nazirlərinin, yüksək rütbəli insanlarından birinin, Samir Şərifov, maliyyə naziri Samir Şərifovun keçmiş KKB agenti Şveçsin müsahibəsində onun 3 ölkə işlədiyi barədə məlumatlar yayılmışdı və bu məlumatlar yayıldıqdan sonra, onun dilindən bunlar səsləndirildikdən sonra bunun Rusiyanın oyunu olduğu barəsində də fikirlər yazıldı. Ümumiyyətlə, siz bu məsələ barəsində nə düşünürsünüz? Birinci düzəliş verim ki, həmişə bəzi jurnalist dostlarımız Şveçsi keçmiş KGB agenti deyirlər. O keçmiş KGB kadr əməkdaşıdır, agenti deyil. Yəni, kəşfiyyatçısıdır. Kadr, agent statusu başqadır, kadr işçisinin statusu başqadır. Amma o deyəsən, kitabında özünü agent kimi təqdim edib. Biz, doğrusu oxumamışım, əlimə gəlib çatmayayım. İngilis dilində Amerika'da olan var idi o. Kitabını, İngilislər, yəni türklər də görürsünüz ki, ajan deyirlər, agent deyirlər. Bəli, bəli. Yəni, amma biz onu, agent, biz casus fikirləşirik. Bu casus tamam başqa bir şeydir. Bu kadr əməkdaşı olubdur, birinci kəşfiyyat idarəsinin. Yəni ki, Sovet dövründə Xarici Kəşfiyyat İdarəsinin əməkdaşı olubdur, Andropovundan məktəbi qutarıbdır, Putinlə bir yerdə oxuyubdur. Bəli, bu tamam başqa farklı şeylərdir. Yəni ki, agent hər şeyi bilməyə bilər, amma kadr əməkdaşı çox şeyi bilə bilər. Aha. Qayıdıq mövzumuza, Samir Şərifimiz. Mən ilk dəfə bu jurnalist dostlarımız məndən soruşanda, üzr istəyirəm, mən yol gedirdim və Şveçin məqaləsi ilə tanış olmadan dedim ki, və burada bizə belə də ki, tutaq ki, belə də ilk mövqəyimiz belə oldu ki, Azərbaycanda tutaq ki, müəyyən vəzifəni tutma uğrunda mübarizə gedir. Ola bilsin ki, o mübarizədə kimlərsə qara yaxmadan istifadə edirlər və burada Rusiya faktorunun olacağı da, çünki bu adam Rusiya ilə də bağlı olubdur, baxmayaraq ki, bu gün Amerikadadır. Belə bir söz demişdik. Amma bu günləri mən belə Şveçin məqaləsini diqqətlə oxuyandan sonra belə bir nəticəyə gəldim ki, Şveç özü çox açıq şəkildə deyir ki, kəşfiyyat mənim biznesimdir. İnformasiya mənim biznesimdir və mən biznesimi buna görə qururam. Aldığım informasiyaya görə qururam. Və açıq da deyir ki, 30 min dollar müqabilində biz Rusiyanın Xarici Kəşfiyyat İdarəsindən istənilən agentin işini almaq mümkün idi. 2003-cü ildə, 2010-cu ilə qədər. Yəni, bu informasiyanı sən 30 min verib niyə alırsan? Daha baha satmaq üçün. Bəli. Yəni ki, Şveçsin açıq deyir ki, mən bu işim mənim biznesimdir. 2010-cu ildən bağlı ona bəlli olan bu informasiya indi üzə çıxır, elə deyil. O, hər o informasiya onun üçün belə deyək ki, bir Azərbaycanın istəyən adamı idisa və yaxud da ki, hansısa Rusiyanın əleyhinə idisə, elə 2010-cu ildə deyəkdir də bu söhbəti. Deməli, bu söhbətin biznesə çevrilib artıq. Bu informasiya artıq biznesi çevrilib. Kim onu belə deyək ki, aşkarlanması üçün pul ödəyib? Bu, böyük sual altındadır. Ki, kim ödüb? Amma hər halda burada açıq deyir ki, mən bizneslə məşğulam bu informasiya ilə. Bax, söhbət ona görə deyir ki, burada bizdə açıq... Satışa bir xeyli vaxtı çıxarılıbmış, amma bugün lazım olub, bu günlərim alıb, satılıb və bu günlərim kimsə sifariş edib, o bu günlərim informasiyaları satır, artıq satdı. Belə mi anlayaq? Belə, tamamilə düzgün deyilsiniz. Çünki bizim nədərdir? Söhbət Lavrovdan getdiyi halda və keçid alınır Samir Şərifova. Və o keçid də elə-belə keçiddir ki, mən kitab yazıram və bu kitabda artıq barədə yazıram. Yəni, bu kitab hələ çıxmayıb. 2010-cu ildən amma bu informasiyanın sahibi olduğunu bilir. Ki, mən bunu bilirəm, filan vaxtdan bilirəm ki, budur. Və özü də deyir ki, bu mənim biznesimin əsasını təşkil edir. Mən bunu... Və Bob Levinsondan danışır. Ki, bu informasiyanı ona ötürən adamla. Bob Levinson ölübdür, yoxdur. Yəni, onu təsdiq eləyək və yaxud da inkar eləyə biləcək adam artıq yoxdur ortalıqda. O, kəşfiyyatçıların ağlıdır, analizlərdir, qəşək qoyurlar ortalığı ki, belədir. Şahid yoxdur ki, desin, heç şahid olsa da o şahid ömründə deyəsə deyir ki, mən o informasiyanı sənə mən vermişəm, mən ötürmüşəm, bu şəkildə eləmişəm. Heç nə Türkiyənin, nə Amerikanın, nə də Rusiyanın xüsusi xidmət orqanı deyəsə deyir ki, həqiqətən də Samir Şərifov bizim belə deyək ki, adamımızdır, bizə işləyən adamdır.
Burada məsələ başqa cürdür. Amma gəlin görək, doğrudan Sami Şərifov həqiqətən də o üç ölkənin belə deyək ki, əməkdaşlıq eləyib. Bu artıq Azərbaycan dövlətinin işidir. Bu Azərbaycan dövləti bu məsələyə sadəcə olaraq, "A, bu qarayaxtıdır. Bu kimsə bunu alıb informasiya eləyir, kimsə Sami Şərifovdan xoşu gəlmir." Yox. Bütün informasiyalar yoxlanmalıdır. Necə yoxlanılacaqdır? Necə yoxlanılacaq? Hansı xəttlə? Bu olan işlər. Kəşfiyyatın xətti ilə, əks kəşfiyyatın xətti ilə informasiyalar tutuşdurulacaqdır. Əsas da odur ki, bu mümkündür ki, belə bir şey deyim də, bax bu kəşfiyyatda belə bir şey var ki, bir neçə dövlətin doğrudan da agenti ola bilər. Mümkündür. Lap verbovka olunur, lap hətta podpiska verir, imza da verir, gedibdir. Amma əgər Azərbaycan dövlətinin əleyhinə bir dənə də iş görməyibsə, bu cinayəti yoxdur onun. Yəni ola bilər ki, əksinə bəlkə ondan istifadə edib Azərbaycan maraqlarına xeyir gətirib, yeri gələndə. Yeri gələndə deyirik bunu. Bu məsələnin bir tərəfidir, yəni ki, əsas nəyə öyrənmək lazımdır? Samir Şərifov və yaxud da qeyrisi bu bayraq altında fəaliyyət göstərəndə Azərbaycan dövlətinin maraqlarını satıbdırmı? Azərbaycana zərər vurubdırmı? Bu işdə Azərbaycan zərəri görübdürmü? Yoxsa sadəcə olaraq münasibətlər var. Bir şey məsələsi var orada. Xüsusi olaraq göstərilir ki, o iş ki var, o deyil adı ruslar, o iş, o kitabça mümkündür ki, təhqiqat obyekti olsun. Mümkündür ki, hələ tanışdıq üçün obyekt olsun. Mümkündür ki, inanılmış şəxs, davirinlik sözü, inanılmış şəxsin kitabçası olsun. Bir də ki, özü yazır ki, və yaxud da ki, polnoçen agent, tam agentin işi olsun. Onun deməyindən çıxır ki, tam agentin işidir və buna çoxdan bəllidir. Və o etapları da xırdalayır ki, Cənubi Yəməndən başlayaraq, sonra Türkiyədə kiməsə ötürübdür. Amma yenə deyirəm, bu faaliyyətdən... Yeri gəlmişə, Maliyyə Nazirliyi bu məlumatları təqdim verib, daha doğrusu ironiyinə yanaşır və buradan belə nəticə çıxır ki, onlar öz nazirlərinin, yəni Maliyyə Nazirinin bu işlərlə məşğul olmadığını cəmiyyətdə sübut etməyə çalışırlar. Amma daha bir başqa bir məlumat verilmədi. Daha başqa, yəni daha geniş formada və yaxud daha yüksək rankda bir məlumat olmadı bununla bağlı, münasibət olmadı bununla bağlı. Kəmran və burada həm Samir Şərifə fəaliyyət göstərməlidir, həm Azərbaycan dövləti. Azərbaycan dövləti bu yerdə gəlmişən, orada Xələf Xələfovun adı çəkilirdi. İli Xələf Xələfovun adı çəkilir. Bu adamlar Şveçri məhkəməyə verə bilər. Bəli. Şveçri məhkəməyə verə bilər. Beynəlxalq məhkəməyə verə bilər. Ən azı öz xətlərini. Azərbaycan dövləti isə bunların hamısı yoxlamalıdır. Öz də elə bilmir ki, yoxlamaq bir gün, iki gün, üç gün. Bu illərlə çəkib üzə çıxa biləcək şeydir və yaxud da ki, heç çıxara bilməyəcəklər. Çox mümkündür ki, çətin olsun. Hər halda, mən yenə deyirəm, Şveç özü mətin altı, sətir altı deyir ki, bu mənim biznesimdir, mən bu informasiyanı 2010-cu ildə bilirəm və indi çıxartdım. Və Bob Levinson'dan da ki, əməkdaşlığımın əsası elə biznes əsasıdır və bu mənim biznesimin gələcək işləridir. Hər halda məhkəməyə vermək olar və məsələləri də ayırt etmək olar. İnsanlar təmizdirsə, özlərini də təmizə çıxardıb göstərə bilərlər. Amma bir məsələ var, İlham bəy. Özünüz də bilirsiniz, cəmiyyət də artıq bunu bilir. Azərbaycan hakimiyyətinin tez-tez istifadə elədiyi məntiqlərdən biri budur. Hətta öz rəqiblərini vurmaq üçün də və hətta öz işçilərindən də belə deyək, onlara xidmət edən kimlərinsə də vurulmasında tez-tez agent və casus məsələlərini biz eşidirik. Hətta qarşı tərəfdən deyək, o agent-casus damğası ilə bugün məhbus həyatı yaşayan siyasi məhbuslarımız da var. O biri tərəfdən də ötən ilin noyabr hadisələri, yəni Milli Təhlükəsizlik Nazirliyinin ləğvindən sonra bir neçə adamın, hətta nazirin də adının agent-casus kimi çəkildiyinin biz şahidi olduq. İndi bu niyə həmişə, bəlkə indi Azərbaycan hökumətinə qarşı onun atdığı, belə deyək, həmişəki məntiqdən istifadə edib vurmaq istəyirlər kimsə? Ola bilərmi? Bir şey deyim, bu agent statusu ki var. Bunu kiməsə deyirlər ki, filan kəs agentdir. Hələ indiyənə görmüşsünüz ki, tam təsdiq olunur ki, bu adam agentdir. Doğrusu yox. Çünki bunu təsdiq eləyəcək, o təşkilat təsdiq eləmir heç vaxt. Heç vaxt təsdiq eləmir ki, hə, bu mənim agentimdir. Heç vaxt onu heç kəsə deməz. Yəni, bunu gələk sübut eləyəsən. Faktarla ki, bizdə məhkəmə hadisələri olub da, sübut olunubdur ki, bax, bilirsiniz ki, konkret olaraq bu kətdən filan kəs İran xüsusi xidmət orqanına işləyib, sübut eləyiblər, qoyublar ortalığa. İndi bunu da ona görə deyirəm ki, bu agent kompromaterial söhbəti deyil təkcə. Bu agent söhbətini artıq qarayaxdı, Azərbaycan hakimiyyəti kimsə gözdən salmaq üçün bu addım atıb çox pis. Yəni, bundan istifadə eləmək olmaz və qarşı
tərəfdə belə bir şeydən istifadə edir ki, filan kəs agentdir. Onda gərək neyinəsə yoxlayasan. Yoxlayasan, biləsən ki, bu belədir, belədir. Ümumiyyətlə, yenə deyirəm, hələ məhkəmə sübut olunmayana qədər ki, kimsə agentdir, kiməsə agent demək düzgün deyil. Yəni, deyir, yəni, Azərbaycan hakimiyyətinə mesaj verməyə inanmıram. Hər halda Azərbaycan hakimiyyətinin özünün də hansısa bir naziri agent casus çıxarması və yaxud onu helə damğalaması, helə qara yaxmıyla etməsi və yaxud da ki, hansısa bir ölkənin sizin dediyiniz kimi agent olmasa belə, casusunun və yaxud kadrlar işçisinin kimisə Azərbaycan nazirlərindən, kimisə agent və yaxud casus kimi damğalaması, qara yaxması bu bir təhlükəsizlik məsələsidir. Bu bir... Əlbəttə ki, sabahları həmin məsələni daha yüksək səviyyələrə qaldıra bilərlər. Çox pis ola bilər, yəni ki, bu tarixdə də baş verib olub bəzi məsələlər, belə işlər olubdur. Ona görə də bu məsələnin ehtiyatlı olmaq lazımdır. Bir də burada hər hansı bir ölkə söhbəti mümkün deyil ki, deyək ki, İtaliya, İspaniya və s. və s. Burada məsələ bu üç dövlətdir. Bu üç dövlət Azərbaycanın həyatında, Azərbaycan dövlətinin həyatında həmişə rol oynayan dövlətlərdir. ABŞ, Rusiya və Türkiyədən gedir söhbət. Zaman-zaman bu işləri görüblər. Zaman-zaman. Hətta belə deyək ki, Azərbaycanın taleyüklü məsələlərini bu üç dövlət həll eləyibdir. Bəli. Yeri gəldikdən həll eləyibdir. Biri strateji tərəfdaşımız, biri yəni bəli. Dostumuz deyirik, Rusiyanı nəzərdə tuturuq. Kimlərsə də ki, bu bölgədə sakitçilik, sabitliyi qorumaq naminə, hər ki, kim nədirsə, tox Amerika ilə Rusiya ilə razılaşmaq naminə. Görürsünüz, başqa dövlətin adı yoxdur, məhz bu üç dövlətin adı var. Bəli. Heç İspaniyanın xüsusi bir marağı da yoxdur, belə deyək ki, yaxud da İtaliya, misal üçün deyirəm İspaniya, İtaliya. Yəni, bu üç, hər hansı bir ölkə demək mümkün deyil. Məhz bu üç dövləti də elə-belə ortalığa çıxmayıbdır ki, yəni ki, bu dövlətlər həmişə Azərbaycanın həyatında mühüm rol oynayıblar. Ard-arda gələn informasiya almaq baxımından. Ard-arda gələn daha bir iz, yenə də diqqətlər Rusiyanın üzərinə yönəlir. Bilirsiniz ki, ötən günün sosial şəbəkələrinin və mediasının əsas müzakirə obyektlərindən daha bir məsələ var idi. Talış radiosu və yaxud da televiziyasının Talışistan televiziyası adlanır. Bunun belə deyək, yayımlanması və orada erməninin Talış adında çıxıb insanlara belə deyək, dərs keçməsi və bu bir növ Azərbaycanda yaşayan asalı millətlərdən birini ayağa qaldırmaq məqsədi daşıyır və bu da Azərbaycanın təhlükəsizliyi üçün bir təhlükədir, sözsüz. Bu məsələ ən böyük təhlükədir. Hı-hı. Yəni ki, bizim bugünləri ən böyük təhlükəmiz hardadır? Elə məsələn, separat hərəkatın nəticəsində Qarabağ problemi yaranıbdır. Bəli. Və bildiyiniz kimi, Cənub bölgəsi də kifayət dərəcədə böyük bölgədir. Bu istiqamət yeni məsələ deyil, Kamran bəy. Vaxtı ilə neçə illər Talış Info, Antituran, Moskvada fəaliyyət göstərən saytlardır və bu saytlardan Azərbaycanın da açıq şəkildə separatçılıq meyillərini gücləndirən, xüsusilə Talış millətindən olan adamları belə də ki, istiqamətləndirən, Azərbaycan dövlətinin əleyhinə yönəldirən xəttlər aparılıbdır. Artıq biraz da inkişaf eləyibdir. Hələ mən zamanında açıq separatizmin məxfi tərəfləri adlı 2011-ci ildə məqalə yazmışdım və orada göstərmişdim ki, o dərəcədə ki, Talış Mədəniyyət Mərkəzi xəttinin adı ilə Rusiyada, Rusiya Mədəniyyət Naziri qəbul eləyir, Peterburqun meri qəbul eləyir, Belarusiyada tutaq ki, şərait yaradılır elektron televiziyanın açılmasına və s. və s. Bu məsələlər təzə deyil. Amma artıq Talışistan televiziyası özünün sonuncu 119-cu, siz elə söhbət elədiyimizdən başqa 119-cu buraxılışını elədi. Birbaşa Rusiya ilə və Ermənistanın birgə layihəsi. Bəli. Birbaşa. Siz fikir vermişsiniz, Talışistan televiziyası açılışında nə ilə açılır? Putin şəkili ilə. İkinci Sarkisyanın şəkili ilə. Üçüncü Həzəslanovun. Çox təəssüf ki. Bəli, mən yeri gələndə, yeri gələndə Həzəslanovun istər qohumları, istər belə deyək ki, yaxınları, həm də Azərbaycan dövləti bu məsələyə artıq tamam başqa cür münasibət bildirməlidir. Ən azından yaxınları da göstərə bilər ki, sizin ixtiyarınız yoxdur ki, bizim babamızın, tutaq ki, qohumumuzun, əqrədə doğmamızın, Sovet İttifaqı qəhrəmanının Azərbaycanda çox sevilən bir adamı özünüz üçün belə deyək ki, atribut seçəsiniz və Azərbaycana qarşı istifadə eləyəsiniz. Məsələ ona axıra qədər fikir verəndə, Lənkəran haqqında adına da Lankom deyirlər, Lankom mahnısını oxuyanda da, Talışistanın himni səslənəndə də burada artıq Talış elementi yoxdur. Hamımız biz bilirik ki, Talış musiqisi necədir, necə oxunur. Bu artıq Rus hərbi xoru üçün yazılmış sanki də bir bəstəkardır, Rus bəstəkardır, yazıbdır. Aydın məsələdir ki, bu daha böyük təhlükədir bizim üçün. Çünki burada təmdə Rusiya təkcə deyil, Talış məsələsində, Cənub bölgəsində İranın da konkret fəaliyyəti var. Orada din xətti də xüsusi
belə də ki, məna kəsb eləyir. Rəşdən hər gün bir saat veriliş verirlər radioda. Hər gün talış dilində. Hamısı Azərbaycana qarşı olan məsələlərdir. Burada Azərbaycan dövləti hüquqi, diplomatik və xüsusi xidmət orqanının xətti ilə kifayət dərəcədə ciddi fəaliyyətlər göstərə bilərlər. Hüquqi cəhətdən əsaslandırmış addımlar atadılar. Diplomatik cəhətdən Rusiya ilə danışıqlar apara bilər. Biz demirik ki, nota versinlər Rusiya. Amma diplomatik xətdən danışıqlar aparıb, həmin televiziyanı orada, elektron televiziyanı bağlada bilərlər və yaxud da ki, istiqamət tamam başqa xətt ola bilər. Bilirsiniz, Azərbaycanın qanunları imkan verir ki, hər bir xalq öz dilini, mədəniyyətini inkişaf elətdirsin və burada heç bir maniyə rast gəlməsin, təhsilini alsın. Amma bütün bunlar Azərbaycan dövlətinin konstitusiyasının əleyhinə yönəlməməlidir. Bu talışsın televiziyası isə birbaşa Azərbaycan dövlətinin, Azərbaycan konstitusiyasının əleyhinə konkret məqsədləri Azərbaycanı parçalamaqdan ibarətdir. Bəli. Ona görə də mən yenə deyirəm, bütün bu bayaqdan danışdıqlarımız məsələlərdən daha təhlükəlisi, məhz talış talışsın televiziyası və o xətlə davam edən işlərdir. Nəyə gətirirəm? Niyə əks təbliğatlarımız yoxdur? Bəli. Niyə konkret olaraq məhz talış millətinə, bizim talış vətəndaşlarımız konkret olaraq onların əleyhinə getdikləri haqqında belə üzə çıxıb demirlər. Ziyalıları nədən söz demirlər? Ola bilsin ki, mən üzrəm, bazarda limon satan deməsin. Onun xəbəri olmasın. Heç o televiziyadan da xəbəri yoxdur. İsmail Şabanovdan da, Fəxrəddin Abbasadadan da xəbəri yoxdur. Amma bunun ziyalısının xəbəri var. Və bu ziyalı öz mövqeyini qoymalıdır. Və yaxud da ki, dövlətimiz o ziyalını üzə çıxarmalıdır. Deməlidir ki, necədir, necədir. Hələ mən demirəm ki, onların yaxınları da var, qohumlar. Nə kisə, əks təbliğatımız bu istiqamətdə yox dərəcəsindədir. Ümid edirəm ki, Azərbaycanda yaşayan və az sayılı xalq olan və bizim qardaşlarımız hesab Bəli. Olunan, yəni bizim özümüzdən belə ayırmadığımız və onların da özlərini bizdən ayırmadıqları həmişə bir yerdə olmuşuq. Bu millət düşmənin təxribatına uymayacaqlar. Bu cür qaynayıb qarışıblar Azərbaycan türkləri ilə. Yəni mümkün deyil. Amma bu Azərbaycan türkü məsələsi, məsəl üçün İsmail Şabanov kimisi, Fəxrəddin Abbasadə və Talışdan televiziyasının sanki bir nömrəli hədəfidir ki, siz niyə özünüzə türk deyirsiniz? Çox qəribədir. Niyə deməyək? Əgər türk də deyirik də. Ümid edək ki, təxribatı uymayacaqlar, düşmənlərin təxribatına uymayacaqlar və ümumiyyətlə o düşmənləri də qəbul etməyəcəklər və dövlətimiz də bu təhlükəsizlik məsələsində ciddi nəzarətə götürməlidir və eyni zamanda həm də bəlkə də asayilik xalqlara daha da diqqəti artırmalıdır, yaxşı mənada artırmalıdır. Bu istiqamətdə istiqamət olmalıdır, fəaliyyət olmalıdır, proqram olmalıdır və bu tədricən həyata keçməlidir. Təşəkkürümü bildirəm İlham bəy sizə. Gəldiyiniz üçün və suallarınızı cavablandırdığınız üçün qonağımız təhlükəsizlik məsələlər üzrə ekspert İlham İsmail idi. Aktual verilişi burada bugünlük işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.